Salam əleyküm, mən yoldaş Buraxım. Mən Data Oku Mərkəzinin robototexniki kursunda oxuyuram. Bizə N-blokdan kod dəstəkləşini göstərib bəyəməsin. Mən bu nəni yaxşı üçün Arduino Uno, LED lampıçıq ilə ki, rezistor bilən cavablarla gərək oldu. Kodla giriş üçün N-blok nəsə gərək oldu. Bunları yaxşı üçün həm arkasına N-blokdan kod girişi çıxası. Bunlar tok başı üçün 5 volt ilə qınırdı da, belə jumper bilən tok ilişiz. Əməsinə rezistor öləb çıxasız. LED lampışəmizdən kişkinin ayaqına rezistor öləsiz. Bizim ayaqına isə jumperini öləb çıxanız. N-blokda əməsinə kod verib bu, yəni yaratdım. Həminin nələni əli bu ay davamında bunların kür, bundan zor nəsələni yasab göstərməz.